söz verilir Azərbaycan Respublikasının əməkdar artisti Qara Qarayevanın Azərbaycan Dövlət Kamer Orkestrinin direktoru Nərgiz Əliyevə. Hamınızı salamlayıram, mən çox həyəcanlıyam. Müsabiqəyə 200-ə yaxın uşaq iştirakçı qatılıb dünyanın 7 ölkəsindən. Onların hamısının həyəcanı mənim üzərindədir, çünki biz 6 ayda onlarla danışırıq, müzakirə edirik. Müsabiqənin 60% məsuliyyəti də mənim üzərindədir, çünki iştirakçılar 3-cü turda Qara Qarayevanın Azərbaycan Dövlət Kamer Orkestri ilə çıxış edəcəklər. Finala bizi qalandı qaliblərimiz. Siz artıq qalibsiniz, yəni finala 3-cü turda iştirak edən qaliblərimiz. Yəni bizdə mən müsabiqənin cədvəli haqqında sizə məlumat verim. Sabah 1-ci tur bütün nominasiyalar üzrə Fortepiano Bakı Müzik Akademiyasında saat 10:00-da başlayır. Birinci qruplar əvvəldən, sonra ikinci qrup. Saat 2-də fasilə vaxtı vokal nominasiyası üzrə müsabiqə davam edəcək. Saat 4:30-dan üçüncü qrup və dördüncü qrup pianistlər müsabiqəyə davam elətdirəcəklər. Eyni zamanda kamera və orqan musiqi zalında simli alətlər və nəfəsli alətlər, dərb alətləri müsabiqəni başlayacaqlar. Milli Konservatoriyada saat 10:10-da, 10:00-da milli alətlərimiz müsabiqəni başlayacaqlar. Deməli, yəni müsabiqənin bir gündə bütün Bakının ən gözəl zallarında keçirilməsi, mən bilirəm ki, bu iştirakçıların hamısı üçün yəni, böyük məsuliyyətdir, böyük sevincdir. Belə gözəl səhnələrdə çıxış eləmək, siz yəni, ən kiçik musiqiçilərdə nəzərdə tuturam. Daha sonra inşallah yəni, bu böyük musiqi ocaqlarının tələbələri olacaqsınız. İndidən yəni, bizim zamanlarda o şəraitimizdə təşkil olunurdu. Amma indi bütün şəraitlər maşallah sizin üçün təşkil olunur və 22 fevral, 23 fevral, 24 fevral siz 3 gün Azərbaycan Dövlət Akademik Filarmoniyası səhnəsində öz istedadınızı, qabiliyyətinizi göstərəcəksiniz. Yəni, bu da böyük bir şeydir, mən bilirəm bu müsabiqədə. Və müsabiqənin 3-cü turunun orkestrla keçirilməsini təşəbbüskarı mənim, mən bilirəm, çoxları məni qınır buna görə, çoxları amma dəstək verir. Çünki bu müsabiqə, bilirsiniz, dünyada orkestrla keçirəcək müsabiqə, yəni keçirilən müsabiqələr barmaqla sayılan qədərdir. Onlardan biri Pyotr İliç Çaykovskiyla konkursdur ki, orada 3-cü tur orkestrla keçirilir. Yəni, çox böyük məsələ, çox böyük ağır proqramdır. Mən cəsarətinizi dəstəkləyirəm, hamınıza uğurlar arzulayıram, hamınıza. Müsabiqənin bir az mükafatları haqqında danışmaq istəyirəm. Əsas məsələ, yəni müsabiqədə üçüncü tura vəsiqə alan bütün qaliblər, yəni laureatlarımız, diplomatlarımız diplomla tərtib olunacaqlar və laureatların iki nəfəri Grand Prix onları Türkiyəyə sponsorluq edir. Biz iki nəfəri Gürcüstana, o müsabiqələrin adı Bauçevlə sizə təqdim olunacaq. Aprel ayında Ağaverdi müəllimin rəhbərliyi ilə, xalq çalğı orkestrləri ilə, yəni milli alətlər nominasiyasında laureatlarımız konsert verəcəklər Filarmoniya səhnəsində. Mart ayında isə Qara Qarayev adına Azərbaycan Dövlət Kamer Orkestri ilə laureatlar, yəni hansı ki 3-cü turda iştirak edə bilmirlər orkestrla, onların hamısını vəsiqə qazanacaqlar. Filarmoniyada yəni solo nömrə ilə konsertdə, çox böyük konsert təşkil olunub. Həmin konsertdə çıxış edəcəklər. Yəni bizim nominasiyalarımız əsas uşaqlarımıza konsertlər bəxş etməkdir, gözəl səhnələrdir. Yəni qabaqda müsabiqələr var ki, yəni onların hamısını biz hazırlamışıq, laureatlara təqdim edəcəyik.
Yəni bu qədər. Hamınıza uğurlar arzulayıram. Siz həqiqətən də çox böyük məsuliyyətli işi öz boynunuza götürmüşsünüz və bunun öhdəsindən çox gözəl gələcək siz əmin ola bilərsiniz. Çünki Azərbaycan Respublikasının prezidenti başda olmaqla hər kəs gənclərə olan qayğını dəyərləndirirlər və siz də bu yolu gedirsiniz. Ona görə də heç pişman olmayacaqsınız və bizim gənclərimizə açdığınız yol onların gələcək həyatında həqiqətən də böyük rol oynayacaq. Təşəkkür edirəm.